Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar. MHŞM Test Bankına trigonometrik tənliklər. Test 5-dən davam edirik. Başlayıram birinci sualdan. 1 plus kosinus x bölək tangens x böl 3 bərabər 0 tənliyinin həlli soruşulur. Birinci addım. Mən məxrəci görən kimi məxrəcdəki ifadə fərqli 0 şərtini mütləq yazıram. Buradan x bölək 3 fərqlidir. Tangensin 0 olduğu nöqtələr pi n nöqtələridir. Buradan x fərqlidir 3 pi n-lə. Deməli, mən 3 pi n-in heç bir mislini həllə daxil edə bilmərəm. O zaman qayıdıram tənliyə. Dostlar, bir tənliyin sıfıra bərabər olması üçün, ifadənin sıfıra bərabər olması üçün, gördüyünüz bu kəsrin surəti sıfıra bərabər olmalıdır. Buradan kosinus x bərabər mənfi 1, x bərabərdir pi plus 2 pi k alıram. Ancaq, bizə deyir 0-9 aralığındakı həllərinin sayını tap. O zaman başlayıram buradan k'ya qiymətlər verməyə. Əgər k 0 olsa pi alıram. Baxın, söhbət bu tənlikdən gedir. Götürə bilərəmmi? Bəli. Bax, bu şərt daxilində də yoxlayacağım ama. Yəni 3000'in misli gəlsə onu götürməyəcəm. Daha sonra bu tənlikdə k'ya 1 verirəm və 3 pi gəlir. Aha, 3000'i götürə bilmərəm, şərt qoymuşam. Deməli, bu halın üzərindən xətt çəkirəm. Daha sonra k'ya 2 verirəm. Bax, bu aralıq daxilini tamamlanana qədər qiymət verəcəm. K'ya 2 versen buradan 5 pi gələr, mənim şərtimi pozmur deyə götürə bilərəm. K'ya 3 versem əgər 3 dəfə 2'nin 6'dan 7 pi gələr, bunu da götürə bilərəm. Amma K'ya 4 versem artıq 10 pi eləyir, bu aralığa daxil olmur, deməli K'ya 4 verə bilmərəm. O zaman aldığınız bu cavabların içərisindən cəmi 3 həll, yəni bu aralıq daxilində doğru cavab D variantı olacaq. Və keçid almaq istəyirəm, növbəti. Baxım, görüm hardadır. Deməli, test 5-in ikinci sualı. Aha, burada bizə nə deyir dostlar? Bildiyiniz 2 kosinusun kvadratı 2x, minus 3 sinus 2x bərabərdir 0 tənliyi verir. Nə edərəm? Mən birinci növbədə baxıram ki, ifadənin biri sinusu kosinusa çevirə bilmirəm, amma kosinusu sinusa çevirə bilərəm. O zaman bu ifadənin əvəzinə 1 minus sinusun kvadratı 2x yazaram. Minus 3 sinus 2x deyib, bərabər 0 edərəm. Gəlin, kənarda bir sinus 2x bərabər t əvəzləməsi aparaq. 2 vuraq 1 minus t kvadratı, minus 3t bərabər 0-dan. Hər birisini sağ tərəfə keçirsəm, olacaqsa 2t-nin kvadratı, plus 3t, minus 2 bərabər 0. Vuruqlara ayırma üsulunu tətbiq eləsəm əgər, buradan 2, buradan mənfi 1 gələcək. Dolayısıyla bu ifadəni 0-a bərabər eləsəm, t bərabərdir 1 böl 2 alaram. Bu ifadə müsbətdir deyə plus olacaq. 0-a bərabər etsəm, t bərabərdir mənfi 2 alaram. İndi diqqətli olaq dostlar, biz sinus 2x-ə t demişdik. Gətirib yazaram ki, sinus 2x bərabərdir. T-nin qiyməti 1 bölək 2-dir. Buradan 2x bərabərdir. Sinus 1 bölək 2-ni harada alırdı? Təbii ki, mənfi 1 üstü k pi bölək 6 plus pi k-da alırdı. Buradan x bərabər olar mənfi 1 üstü k pi bölək 12 plus pi k bölək 2. Bu həlli burada gözlədirəm dostlar. Amma mənim digər bir halım da vardı, o da t bərabər mənfi 2. O zaman gördüyünüz sinus 2x bərabər t-nin əvəzinə mənfi 2 yazsam, buradan bir həll gəlməyəcək, çünki sinusun qiymətləri oblastı mənfi 1-1 daxilindədir. Dolayısıyla sinus mənfi 2-yə bərabər olmaz. Buna baxmıram. Artıq mənim tənliyimin həlli bu şəkildədir. İndi nə edəcəm dostlar? İndi mənə müəyyən bir aralıq veribdir və həmin aralıqdakı həllini soruşur deyəsən. Aha. Deyir ki, 0-25 aralığındakı kökün tapın. İlk öncə mən k bərabər 0 halını yoxlayıram. Görüm, nə alıram? Olacaqdır x bərabərdir pi bölək 12 üzərinə gəl 0. Yəni, elə pi bölək 12-nin özü. Pi 180 dərəcədir və mən 180-i 12-yə bölsəm, cavab 15 eləyəcək. Aldığım qiymət həmin bu aralığa daxildir mi? Əlbəttə ki, daxildir. O zaman 2-də cavabımız D variantı olacaq dostlar. Üçüncü tapşırığı incələməyə çalışıram. Əlimdə var 2 arkın kvadratı kosinus x plus pi'nin kvadratı minus 3 pi ark kosinus x bərabər 0-a. Mən nə edirəm? Bu ark kosinus x-ə bir t deyəcəm ki, çox belə deyim, yazmağa hər dəfə vaxtımız getməsin. Olacaqdır 2t-nin kvadratı plus pi'nin kvadratı minus 3 pi t bərabər 0. Düzənləsək, əgər 2t kvadratı minus 3 pi t plus pi'nin kvadratı bərabər 0 ifadəsini vuruqlara ayıraram.
Bunu 2 t şeklinde yazaram. Diğer ifadeni de menfi pi şeklinde. Buradan alaram ki beraber 0, buradan da beraber 0 alaram. Eğer birinciden t'ni tapsam olacak pi bölü 2. İkinci ifadeden t'ni tapsam olacaktı pi. İndi gəlirəm görün mən nəyə t demişdim dostlar. Arc kosinus x-ə. O zaman arc kosinus x bərabərdir. Bir dəfə pi bölü 2 yazıram. Mənə deyir tənliyin köklər cəmini tapın. Dostlar bu tənliyi həll etmək üçün mən hər tərəfi kosinuslamalıyam. O zaman kosinuslasam sağ və sol tərəfi. Buradan cos arc cos bir-birini götürər və x bərabərdir. Kosinus pi bölü 2-dən 0 alaram. Bu birinci hal. İndi isə bu halı dəyərləndirməyə çalışıram. Bu arada aldığım qiymətlər zaten arc kosinusun təyin oblasına daxildir. Həm pi bölü 2, həm də pi ona görə. Biz bilirik ki, arc kosinusun təyin oblası 0 pi aralığıdır. Və mən bunu dəqiq yerinə qoya bilirəm. O zaman arc kosinus x bərabər bu dəfə pi-yə baxacağım. Yenə sağ və sol tərəfləri kosinuslayacağım dostlar. O zaman arc cos cos bir-birini götürsə x bərabərdir. Kosinus pi-də mənfi 1 alır. Əlimdə 2 kök var. Biri 0-dır, biri mənfi 1-dir. Toplasam yenə də mənfi 1 eləyəcək və 3-də cavabımız E variantı olacaq. Dördüncü tapşırığı incələməyə çalışacağım dostlar. Gəlin diqqətimizi toplayaq tapşırığın üzərinə. Mən nə edirəm? Mən gördüyünüz bu ifadə ki var, bu ifadədə birbaşa 1 plus kosinus 2 pi bölək 2x şəklində açılışı yazaram. Yəni kos kvadrat x-in açılışını yazdım 2 qat argumentlə. Məxrəci qarşıdakı ədədə vursam, ikiləri də ixtisar eləsəm, kosinus pi x bərabərdir, 1 almış oluram. Buradan pi x bərabərdir. Dostlar, kosinus 1-i harda alırdı deyə soruşsam sizdən, yəqin ki 2 pi-ni deyəcəksiniz və haqlısınız. X bərabərdir 2 n almış oluram buradan. İndi nəyə fikir verirəm? Mənə deyir ki, pi 3 pi aralığındakı köklərinin sayını tap. O zaman mən pi 3 pi aralığını buradan yazıram. Amma ağlımızda bir sual işarəsi qalacaq ki, bir dəqiqə hər tərəfi pi-yə bölsəm 2 n qalacaq. Pi yox, üzürlü. Sayın n-ə bölə pi yazmışam. Hər tərəfdən pi-lər getsə 2 n qalır. İndi nə edəcəm dostlar? Baxırsınız ki, bizim qiymətimizdə pi yoxdur. O zaman mən də bu pi-ni radianla ifadə edərəm. 3,14. O birisini də 3-ə vursam hardasa 9,32, 3 hər nəyisə. Bu şəkildə gördüyünüz pi-nin axı mən radianla da qiymətini bilirəm. Həmin qiyməti yerinə yazıram dostlar. Bu şərt daxilində bu ifadəni dəyərləndirməliyəm. O zaman ilk öncə n-ə 1 versəm olacaq x bərabər 2. Bu aralığa düşürmü? Düşmür. Götürə bilmərəm. Əgər n-ə 2 versəm x bərabər 4. Bəli, bu aralığa düşür, götürəcəyik bu kökü. n-ə 3 versəm, baxın söhbət bu tənliyin həllindən gedir, ha dostlar. n-ə 3 versəm x bərabər 6 alıram və bu aralığa düşürmü? Düşür. Bunu da götürəcəyik. Ən sonda n-ə 4 versəm əgər x bərabər 8 alıram, o da bu aralığa daxildir. Onu da götürə bilərəm. O zaman x-in 3 qiyməti götürəcəm. Doğru cavab B variantı olacaq. Və özünüz də görəcəksiniz ki, n-ə 4 versəm, o zaman 8 elədi. N-ə 5 versəm, 10 eləyəcək. Bu aralığa düşməyəcək. Cəmi bu 3 halı dəyərləndirdik. Doğru cavab olacaqdır B variantı. 5-ə baxmaq istəyirəm dostlar. Yenə sadə bir sualdır. Mən ilk öncə kosinusun kvadratı x üstə gələk. Bu 3 sinus kvadratı x məni narahat eləyir. Nədənsə oradan mənim fikrimə gəlir ki, mən bunu sin kvadratı x, 2 sin kvadratı x kimi yazım. Bu ifadə 1 deməkdir. O zaman 2 sinusun kvadratı x bərabərdir. 1-i at qarşıya qalsın 1. Və buradan alıram ki, 2 vuraq sin kvadratı x-in əvəzinə 1 minus kosinus 2x bölü 2 yazmış oluram. İkilərim ixtisar gedəcək. Buradan kosinus 2x bərabər 0-dan. 2x bərabərdir pi bölək 2 plus pi n-lə. X bərabərdir pi bölək 4 plus pi n bölək 2 alıram. Və doğru cavab 5-də A variantıdır deyirəm dostlar. Keçid almaq istəyirəm 6-cı tapşırığa. Gəlin birlikdə incələməyə çalışaq. Bizə nə deyir burada? Tənliyin ən kiçik müsbət kökündən danışır. Mən kosinus x-ə 1 t deyirəm kənarda, bərabər t olsun. Olsun 2 t-nin kvadratı, minus 7 t, minus 4 bərabər 0. Vuruqlara ayırsam 2 t t şəklində olacaq. Digər ifadəm isə mənfi 4 1 şəklində. Bu müsbət 1 olduğundan plus yazıram. Bu da mənfi 4-dür. Bərabər 0-dan köklərini tapacağım. Buradan t bərabər mənfi 1 bölü 2, bir də t bərabərdir müsbət 4 alıram.
Və gətirib bax bu əvəzləmədə yerinə qoyuram. Kosinus T dediyim ifadə əslində kosinus X bərabər 1 dəfə 4. Amma kosinus 4-ə bərabər ola bilməz, buradan həll gəlmədi. İndi isə digər halı dəyərləndirirəm. Kosinus X bərabər mənfi 2-də 1. X bərabərdir, biz gözəl bilirik ki, kosinus mənfi 2-də 1-i pi minus 60-da alır. O zaman plus minus 2 pi bölək 3 üzərinə gəl 2 pi k yazıram. Mənə deyir, ən kiçik müsbət kök. Dostlar, mən əslində bu həlli hər zaman ayrıca yazıram. 2 pi böl 3 plus 2 pi k-nı 1 yazıram. X 2 bərabərdir, mənfi 2 pi böl 3 plus 2 pi k-nı 1 yazıram. Belə olanda daha rahat tapıram. Gördüyünüz bu plus minusu ayrı yazdım. İndi buradan k-ya 0 versəm, cavab 120 dərəcə, yəni A variantı olacaq. Ən kiçik müsbət kök dediyinə görə. Burada əgər k-ya 0 versəm, mənfi kök qalır. K-ya da 1 versəm, daha böyük kök edir. Ona görə elə birbaşa 120 dərəcənin özünü götürəcəm. 7-ci tapşırıq yenə sadə və maraqlı bir tapşırıqdır dostlar. Arktangens 3x minus 2 bölək x plus 4 bərabər pi tənliyini həll etməliyəm. Bunun üçün bilirsiniz nə edəcəm? Bax, bu 4 vurmadı, mən onu qarşıya ata bilərəm. Qarşıya atsam bölmə olacaq. Daha sonra buradan hər tərəfi tangensləyərəm bu şəkildə. Və tangens, arktangens dediyim ifadə bir-birini götürəcək. 3x minus 2 bölək x plus 4 bərabərdir. Tangens pi böl 4 1 deməkdir. Məxrəc qarşıdakı ədədə vursa, 3x minus 2 bərabərdir x plus 4-dən. 2x bərabər 6, x bərabərdir 3 alıram dostlar. Və 7-də cavabımız olacaq A variantı. 8-ci eləməyə çalışacağım. Gəlin baxaq. Burada var katangens x minus 1 üzəri sinus 2x bərabərdir 1 tənliyinin. 0,2 pi parçasındakı həllini axtarıram. Yəqin ki, ilk öncə sizin də ağlınıza bu gəlir. Əgər əsas 1-ə bərabər olsa, 1 üzəri hər hansı bir ifadə 1-ə bərabər olar. Haqlısınız dostlar, mən də elə düşünürəm. Katangens x minus 1, yəni mötərizənin daxilindəki ifadəni 1-ə bərabər edirəm. Buradan katangens x bərabərdir, 2 almış oluram. Dostlar, istənilən halda katangens x bərabər müsbət 2-nin, yəni hər hansı bir müsbət ədədin 0-2 pi aralığında 2 həlli var. Bilirsiniz niyə 2 həlli var? Çünki katangens 1-ci və 3-cü rübdə müsbətdir və katangens müsbət 2-ni 1 və 3-cü rüblərin hərəsində bir dəfə alacaq. Ona görə buradan sayca 2 həll gəlir, say olaraq. Bunu götürdüm. İndi isə davam edirəm digər həlli dəyərləndirməyə dostlar. Mən bilirsinizmi burada nəyə baxacağım? Bir də bilirik ki, əsas nə olur olsun, əgər qüvvət üstü sıfıra bərabər olarsa, o zaman 2x bərabərdir pi-n, x bərabərdir pi-n bölək 2-dən, yəni burada qüvvət üstü sıfır olsa, sözsüz ki, bizim tənliyin həlli ödənəcək. Yəni sıfır üstü kəmiyyət 1-ə bərabərdir. Sağ və sol tərəf ödənər. Ona görə üstü sıfıra bərabər etdim. Amma mən gözəl bilirəm ki, mənim bax bu əsasım əsla və əsla sıfır ola bilməz. Niyə? Çünki sıfır üstü sıfır halına baxa bilməyəcəyik. Sonsuzluq halına baxa bilməyəcəyik. Onda belə çıxar ki, katangens x minus 1-i mən sıfırdan fərqli götürməliyəm bu şərt daxilində. Qüvvət üstü sıfırdırsa əsas sıfır ola bilməz. Katangens x fərqlidir 1-dən. X fərqli olar pi bölək 4 plus pi k-dan. Əla, bunu bir kənara yazdım dostlar. İndi, eyni zamanda mən başqa nəyi dəyərləndirirəm? Əlavə olaraq dəyərləndirirəm ki, katangens x harda təyin olunubdur, dostlar. Təbii ki, ikimiz də gözəl bilirik ki, əlavə olaraq dəyərləndirəcəyim şərtlərdən biri də bütün bu halları yazandan sonra fikirləşirəm ki, katangens x harda təyin olunmayıb. Baxın, sinus x-i ödəyən bu qiymətlərdə katangens də təyin olunmalıdır. Çünki işin içində katangens də var. O zaman mən dəqiq bilirəm ki, katangens x kos bölək sin olduğundan x fərqli olmalıdır pi-n-in misillərindən. Əla. İndi gəlirəm burada 0,2 pi parçası daxilində. İlk öncə n-ə 0 verirəm. N-ə 0 versəm, katangens 0-da təyin olunubmu dostlar? Baxın, kənarda yazıram. Katangens x axı kos bölək sin deməkdir. Mən burada verdiyim qiymətlər həm bunu ödəməlidir, həm də bu şərti ödəməlidir. N-ə 0 versəm, ödənməyəcək, çünki katangens 0-da təyin olunmuyor. Əgər bax ifadədə n-ə 1 versəm, x bərabər pi böl 2 alıram. Katangens burada təyin olunubmu? Bəli. Deməli, n bərabərdir. Bir halını götürə bilirəm. İndi keçid alıram. Burada n-ə 2 verməyə dostlar. Çünki mənim əsas köküm, tənliyim budur. Bunun üzərindən gedirəm. N-ə 2 versəm, x bərabərdir pi almış oluram. Gəlin görək, katangens pi-də təyin olunubmu dostlar? Olunmuyor.
Onda belə çıxır ki, mən pi də verə bilmirəm. Yəni, n bərabər 2-ni dəyərləndirə bilmədim. İndi isə n-ə 3 verəcəm. N-ə 3 versəm 3 pi bölə 2 olur və katangens burada təyin olunub. Deməli, n bərabər 3 yaza bilirəm. Ən sonda n-ə 4 verəcəm dostlar. Baxın bu ifadədə. N-in yerinə 4 yazaramsa əgər, o zaman 2 pi alaram. Ancaq katangens 2 pi də təyin olunub mu? Katangens 2 pi də kos bölüsündən təyin olunmuyub. Deməli, mən 2 pi'nin özünü də ala bilmədim. Yalnız 2 kök aldım bu tənlik daxilində. O da n bərabər 1 və 3. Doğru cavab olur A variantı. Çünki bizdən yalnız deməli, nəyi soruşurdu? Kökün sayın. Amma mən unutdum, siz də xatırlatmırsınız dostlar. 2 kök buradan gəldi, amma 2 kök də katangensdən gəlmişdi. Xatırlayırsınız mı? Biz demişdik katangens x bərabərdir. 2-dən x bərabərdir. Katangens 2 deyilən 2 həllimiz var birinci və üçüncü rübdə. Ona görə də 2 həlli buradan saysam, 2 həldə katangensdən gəlsə, ümumilikdə 4 kökü var deyirəm və doğru cavaba C variantı deyirəm. Keçid almaq istəyirəm 9-cu tapşırığa. Gəlin incələməyə çalışaq. Sinusun kvadratı x. Topla modulda sinus x. Topla sinus x. Yenə sadə və maraqlı bir tapşırıqdır. Nə edəcəm bilirsiniz mi? Modulun daxilində sinus x-i çıxartmağa çalışacağım. Birinci hal üçün sinus x-i müsbət təsəvvür edib çıxardıram. O zaman sinusun kvadratı x plus sinus x plus yenə sinus x bərabərdir mənfi 1 alıram. Biri sol tərəfə atsam əgər, olacaq da sinus x plus 1-in tam kvadratı bərabər 0. Buradan sinus x bərabərdir mənfi 1 almış oluram. Aha, dostlar, biz şərt qoymuşduq birinci halda. Sinus x 0-dan böyükdür. Amma nəticə itibarilə gəldik, mənfi 1 aldıq. Mümkün deyil. Bizim qoyduğumuz şərtə ziddir. Onda belə çıxır ki, bu aralıqdan həll gəlmədi. İndi isə ikinci hala baxacağım. Modul daxilindən sinusu çıxartmalıyam axı. Bu dəfə sinus x-i mənfi deyib çıxardacağım. Bax, bu şərtdəki modulun daxilindən. O zaman əlimizdə olacaqdır sinusun kvadratı x. Əgər mənfi deyib çıxartsam, mənfi sin x çıxacaq. Plus çöldəki sin x bərabərdir mənfi 1-ə. Sin x-lərim gedər dostlar. Əlimizdə qalar sinusun kvadratı x bərabər mənfi 1. Amma kvadrat mənfi ola bilməz. Onda belə çıxır ki, mən bu halada baxa bilmirəm və buradan da kök gəlmədi. Hər iki tərəfdən tənliyin kökü gəlmədiyinə görə doğru cavabım boş çoxluq olacaqdır, yəni D variantı. 10-cu tapşırığı incələməyə çalışıram dostlar. Nə edəcəm? Yenə iki hala baxacağım. Birinci halda kosinus x-i müsbət qəbul edib moduldan çıxardıram. Olacaqdır müsbət böyük bərabər 0. Kos kvadrat x plus kos x minus kos x bərabər 3-ə. Buradan alıram ki, kosinusun kvadratı x, bunlar gelir, bərabər 3. Və mən kosinusun, ümumiyyətlə kosinus kvadratının qiymətləri olmasını bilirəm, 0-1-dir. Ona görə açma gərəyi duymuram, buradan kök gəlməyəcək. İndi isə ikinci halı dəyərləndirməyə çalışacağım. Bu dəfə təsəvvür edirəm ki, kosinus x 0-dan kiçik bərabər olarsa, modul daxilindən necə çıxar? O zaman ifadəmiz kosinusun kvadratı x minus kosinus x minus kosinus x bərabər 3-dən. Olacaqdır kos kvadratı x minus 2 kos x 3-ü attım sol tərəfə bərabər 0-a. Vuruqlara ayırsam kosinus x minus 3 kosinus x plus 1 bərabər 0 alıram. Kökü tapsam bir dəfə kosinus x bərabər 3, bir dəfə də kosinus x bərabər mənfi 1. Təbii ki, buradan kök gəlməyəcək, çünki kosinusun qiymətləri oblasına daxil deyil. Deməli, mən bunu dəyərləndirməliyəm. O zaman kosinus x mənfi 1 harda alırdı? Təbii ki, pi plus 2 pi k-da alırdı dostlar. Və doğru cavabım olacaqdır E variantı 10-cu tapşırıqda. Artıq 11-ci tapşırığı incələməyə çalışacağım. Gəlin, baxaq, görək 11-ci tapşırığımız hardadır. Deməli, bizə deyir, bu tənliyi həll edin. Mən bu tənliyi həll etmək üçün bilmirəm, sini kosa gətirim, yoxsa kosu sinə. Təbii ki, sini kosa gətirəcəm. Çünki işin içərisində kos x var, mən onu sinə çevirə bilmərəm. Amma sin kvadratı x var, mən onu kosa çevirə bilərəm. O zaman əvəzinə 1 minus kosinusun kvadratı x yazıram birbaşa, plus 3 kosinus x plus 3 bərabər 0-dan. Kosinusun kvadratı x, hər tərəfi mənfiyə vursam, minus 3 kosinus x, minus 4 bərabər 0 alıram. Vuruqlara ayırsam kosinus x minus 4 olacaq, bir də kosinus x plus 1 bərabər 0. İndi nə edəcəm dostlar? Buradan kosinus x bərabər 4 alacağım. Buradansa kosinus x bərabərdir, mənfi 1 alacağım. Buradan kök gəlməyəcəyi bəllidir artıq. Kosinusun qiymətlər oblastını ödəmir. Deməli, buradan kök axtarıram.
O zaman x beraber de pi plus 2 pi k deyərəm ve doğru cevabı harda almış olaram. Gəlin baxaq görək E variantı 11'de. Keçid almaq istəyirəm 12-ci tapşırığa dəyərləndirməyə çalışaq. Yine sadə ve maraqlı bir sualdır. Bilirsiniz, mən sizə nəyi xatırlatmaq istəyirəm dostlar. Şərti yazmasam, əslində birbaşa demək istəyirdim. Amma baxıram ki, şərti yazmasam, ola bilsin ki, fikrimi tam çatdıra bilmərəm. Xahiş edirəm, diqqətli olaq. Mən gözəl bilirəm ki, modul daxilindəki ifadədən bunların yeri dəyişik çıxacaq. Bilirsiniz mi niyə? Çünki tangensin, arc tangensin, qiymətlər oblası deyəndə, mənfi pi bölü 2, pi bölü 2-yə baxmalıyam. Modul daxilindən müsbət çıxmalıdır. Amma arctangens pi'dən daha kiçik olduğuna görə yerini dəyişdirirəm. Bu şəkildə sadəcə və sadəcə yer dəyişməklə moduldan çıxartdım. Bu azad. Minus. İkinci ifadəyə gəlirəm dostlar. Arctangensin təyin oblası sıfırdan pi'yə qədərdir. Deməli pi bunlardan daha böyükdür. Baxın sıfırdan pi'yə qədər kiçik qiymətlər var, amma pi daha böyükdür. Bunu olduğu kimi çıxardacağım. Amma qarşıda mənfi olduğunu unutmuram. O zaman bu ifadəni olduğu kimi çıxartsam və qarşıdakı mənfini nəzərə alsam, görün nə gözəl bir tapşırıq alınacaq burada. Bərabər pi böl 6. Hə, pi'lərim gedərmi? Gedər. Əlimdə bilirsiniz nə qalacaq? Əlimdə qalacaqdır. Arc cotangens x minus arc tangens x bərabər pi böl 6 30 dərəcədir. Buradan bir şey gəlmir amma nə edək? Hə, yadıma bilirsiniz nə düşür dostlar? Bunların cəmi düşür. Arc cotangens x plus arc tangens x cəminin 90 dərəcəyə bərabər olduğunu, pi böl 2 olduğunu biz bilirdik tərs triqonometrik eynilikdən. O zaman tərəf-tərəfə toplayaram bunu. Buradan tərəf-tərəfə toplasam, əlimdə 2 arc cotangens qalacaq. Arc cotangens x bərabərdir 120 dərəcə. Arctangenslər aradan çıxır. O zaman hər tərəfi 2-yə bölsəm, arc cotangens x bərabər 60 dərəcə. Amma mən bunun hər tərəfini cotangensləyə bilərəm. Yəni tənliyi həll etmək üçün hər tərəfi cotangensləsəm, əgər sağ və sol tərəfi, burada cotangens əlavə edirəm. Arc cotangens, cotangens bir-birini götürəcək, yalnız x qalacaq. Bərabərdir, qarşıda da cotangens 60 dərəcə. Cotangens cos böləksini idi, deməli doğru cavab 1 böl kök 3 olacaq, yəni 12-də B variantı deyirəm. 13-cü tapşırığı incələməyə çalışıram. Yenə həmin tapşırığın oxşarıdır. O zaman baxıram, birinci modulun daxilində yadıma salıram ki, arkosinusun təyin oblastı dediyim ifadə 0 pi aralığındadır. Deməli, bu ifadə müsbətdir, olduğu kimi çıxacaq. Arkosinus x şəklində. Minus, indi ikinci modulun daxilinə baxsam, arksinusun qiymətlər oblastı mənfi pi bölü 2, pi bölü 2-dir. Dolayısıyla, əgər bura mənfi pi bölü 2, pi bölü 2-dirsə, deməli, bu ifadədə pi bölü 2 daha böyük qiymətlər alır və modul daxilindən tərsi çıxacaq, əksi çıxacaq. O zaman olacaqdır plus arc sinus x bərabərdir, mənfi 60 dərəcə yazıram bunu da. İndi bu ifadəni nə edəcəm bəs mən? Heç bir şey edə bilmirəm, amma nə edəcək görəsən? Hə, bunu çıxa bilərəm. O zaman əlimdə qalar nə? Pi bölü 2. Qəşəng. İndi dostlar, əlavə nə var əlimdə? Əlavə də əlimdə var arc sinus 2 minus arc cosinus 2 bərabərdir mənfi 60 dərəcə. Bu 90 dərəcə deməkdir. At qarşıya. Cosun arc sinus 2 minus arc cosinus 2 bərabərdir mənfi 150. Əslində bunun əvəzinə birbaşa açılışı da yazardım. Məsələn, pi bölü 2-nin əvəzinə yazardım arc sinus x üstə gələk arc cosinus x, oradan birbaşa tapardım. Amma belə də tapa bilərəm. Belə tapsam nə edəcəm? Gəlin bunu kənarda atdıq artıq qarşı tərəfə. İndi bu şəkildə bir ifadə aldım dostlar. Sadələşdirdim, bu şəkildə gətirdim. Mənim əlimdə fərqi var. Amma mən cəmini də bilirəm. Cəmi necə idi? Arc sinus x topla arc cosinus x bərabər 90. Hətta burada pi bölü 2-ni atmadan əvəzdən yaza da bilərdik. O zaman tərəf-tərəfə toplasam, olacaqdır 2 arc sinus x bərabərdir. Biri mənfi, biri müsbət gedər. Qarşı tərəfdən mənfi 60 dərəcə qalar. Hər tərəfi 2-yə bölsəm, arc sinus x bərabər mənfi 30. Hər tərəfi sinuslasam, o zaman sinus mənfi 30 elə mənfi. Arc sinusin bir-birini götürər. Sinus mənfi 30, mənfi 2-də 1 deməkdir dostlar. Və doğru cavab olacaqdır 13-də D variantı. Deməli, əlimizdə var sinus 2 2, 1 də 1 plus cosinus 4 2 bərabərdir 0. Buradan sinus 2x bərabər 0-ı dəyərləndirsəm, 2x bərabər pi n, x bərabərdir pi n bölək 2.
Diğer taraftan bu ifadede sıfıra beraber olsa kosinüs 4x beraber menfi 1'den 4x beraberdi. Pi plus 2 pi n alırım. Hayır. X beraberdi. 4'e bölmesem olmaz. Pi bölek 4 plus pi n bölek 2 almış olurum. İndi dostlar gördüğünüz bu heller diğer hellerin alt çoxluğudur deyirəm. Ve 14'te doğru cevap D variantıdır. Keçid almaq istəyirəm. Neçəyə? 15-ci tapşırığa. Gəlin baxaq. 15'te nə deyir bizə? Dostlar, biz dəqiq bilirik ki, kök altı ifadə cüt dərəcədən mənfi ola bilməz. Onda belə çıxır ki, həm kosinus müsbətdir, həm də sinus müsbətdir. Hər ikisinin müsbət olduğu rüb birinci rübdür. Baxın, ikisi də eyni anda müsbət olmalıdır. Daha sonra mən her tarafı kvadrata yüksəltsəm, sin x beraber cos x alıram. Her tarafı cos x'e bölsəm, tangens x beraber 1 alıram. Buradan x beraberdi, aslında pi bölük 4 plus pi k olmalıdır. Baxın, vahid çevre üzerinde göstersem. Pi bölük 4 plus pi k olmalıdır. Bu şekilde k'nın bütün misillerini alabilir aslında. Ama biz şart koymuşuq ki, yalnız birinci rübə düşməlidir. Pi bölük 4 birinci rübədir. Gəlib hər zaman birinci rübə düşsün deyə 2 pi qədər dövr etməlidir. Baxın bir daha deyirəm. Hər iki hərdə müsbət olmalıdır. Sin və cos hər ikisi də eyni anda müsbət olmalıdır. Kök altında olduqlarına görə hər ikisi də müsbətdir deyə bizim axtardığımız həll yalnız birinci rübə düşməlidir. Onda belə çıxır ki, bu pi bölək 4 həllinin üzərinə mən hər dəfə 2 pi periodunu əlavə etməliyəm ki, gəlib birinci rübdəki cavabı alım. O zaman cavabımız artıq 2 pi k. Yəni pi böl 4 plus pi k deyil de 2 pi k şəklini alacaq. Gəlin baxaq görək harda var. 15-də cavab C variantı olacaq. 16'ya baxıram. Sinusda fərqin hasilə çevrilmə düsturunu tətbiq eləsəm, əgər olacaqdı 2 sinus x kosinus 3x bölək sinus 3x bərabərdir 0 şəklində yazmış oluram. Burada iki halı dəyərləndirirəm. Birinci hal sinus x fərqlidir, bərabərdir 0'a, x bərabərdir pi n'ə. Bu öz yerində. Digər hal katangens 3x'i dəyərləndirirəm. Katangens 3x bərabərdir 0'a. Dostlar, katangens 3x dediyimiz ifadədə katangens 0'ı harda alır? Kos böl sindən dolayı pi böl 2 plus 2 pi k'da. Yoxsa pi k'da alır. Çünki katangensin bütün misli pi k'da. Bu şəkildə katangens 3x bərabər 0'ın həllini yazdım. İndi hər tərəfi 3'ə bölsən pi bölək 6 plus pi k bölək 3 şəklində almış oluram. İndi deyə bilərsiniz ki, bəs x bərabərdir pi n'i niyə götürmədik? Əslində onu da götürməliydik. Amma dostlar, ona görə götürmədik ki, katangens, yəni məxrəcimiz olan, bax bu sinus 3x ki var. Sinus 3x pi n'in misillərində təyin olunmayıb. Gətirib x yerinə pi n'in hansı mislini yazsaq, sinus pi n'lərdə 0'a bərabərdir. Ona görə də bax, bu həlli götürə bilmirik dostlar. O həlli götürməsək, əlimizdə yalnız və yalnız bu həlli götürmək qalır. Pi bölək 6 plus pi k bölək 3. Keçid almaq istəyirəm 17-ci tapşırığa. Gəlin, baxaq görək nə deyir bizə. Buradan olduğu kimi yazıram hələ ki, kosinusun kvadratı 2k minus 3x bərabərdir 4'də 1'in 0, 2 pi parçasında neçə həlli var? Bu cos kvadratı x'i mən kosinus 2 alfa kimi atsam, olacaqdır kosinus 2 vuraq 2k minus 3x. Cos kvadratı x'i 1 plus cos 2x kimi açırdığa həmin ifadəni açmış oldum dostlar. Buradan əgər 2'ni çarpaz vursam, əlimizdə qalacaqdır birbaşa kosinus 2 vuraq 2k minus 3 bərabər. Bu 4'də 2 olacaq. Qarşıdakı biri də çıxsam əgər, mənfi 2'də 1 qalmış olacaq. Əla. İndi sizə bir sual verim dostlar. Kosinus x dediyimiz ifadə mənfi 2'də 1'i 2 pi aralığında normalda neçə dəfə alır? Baxın, kosinus mənfi 2'də 1 səliqəsizliyə görə üzrlü sayın. Yəni, mən də lap səliqəsiz çəkirəm. Bilmirəm o necə olur ki, bu qədər səliqəsiz olur. Deməli, kosinus x bərabərdir mənfi 2'də 1 xəttini çəksəm, baxın, burada D mənfi 2'də 1 budur, çünki x xəttidir. 0-2 pi aralığında 2 dəfə alır. Baxın, 1 burada alır. Bir də burada alır. Əla. Onda belə çıxır ki, kosinus x-in bu aralıqda iki həll özünün var. Amma mənə deyir ki, 12 kökü var. İndi sizə bilirsiniz nə deyirəm dostlar. Əgər kosinus x dediyimiz ifadənin 0-2 pi aralığında tutaq ki, 2 kökü varsa, kosinus 3x dediyimiz ifadənin kökünü tapanda 3-ə vuracağıq. 3 mislini alacağıq. Bu əslində bilirsiniz hardan qaynaqlanır. Bu
Bununla bağlı dərslərində çox geniş danışacağım, çünki həqiqətən çox gözəl mövzudur. Misal üçün, bax, bir də belə bir şey deyim. Hamısına mı aiddir? Bəli, hamısına aiddir. Lap fərz eləyək ki, sinus, deyək ki, 2x-in 0,2 pi parçasında deyək ki, 4 kökü var, misal üçün. O zaman sinus 8x-i soruşanda, baxın, bunu 4-ə vurduğu kimi kökün sayını da 4-ə vuracaq. Ona görə də mən artıq baxacağım burada nəyə? Biz dedik ki, bu tənliyin cos x kimi baxsaq, mənfi 2-də 1-in 2 həlli var normalda, 0-2 pi aralığında. Amma bizə deyir 12 həlli. Bax, bu tənliyin həllini tapmaq üçün 2 vuraq, 2k minus 3 ifadəsini kök sayına vurmalıyam. Həmin aralıqda normalda 2 kökü olmalıydı, bərabərdir. Deyir, cəmi neçə kökü var? 12 kökü var. Hər tərəfi 4-ə bölsəm, 2K minus 3 bərabər 3-dən 2K bərabər 6-ya, K bərabər 3-ə almış oluram. Yəni, doğru cavab C variantı olacaq. Sualı biraz daha dəyişdirim. Misal üçün, fərz eləyək ki, bizə deyir ki, bu şəkildə bir ifadə olsun, sinus olsun AX deyək ki, bərabərdir. Olsun lap 0 tam onda 1. Tənliyinin 0,2 pi parçasında neçə kökü var deyir. Mən bilirəm ki, sinus x bərabər 0 onda 1-in sinus y xəttidir. Normalda 0,2 pi parçasında cəmi 2 kökü var. Baxın bu şəkildə. Amma mənə dediyinə görə burada, tutaq ki, bizə deyir 4 kökü var da bu aralıqda. Fərz edək ki, 4 kökü var. Mənə deyir ki, sinus ax-in bu aralıqda 4 kökü var anıda. Baxın, normalda 2 kökü olmalı deyil mi 0 onda 1-in? A əmsalına vururam. Bərabər eləyirəm 4-ə. Deməli, A 2 imiş. Ümidvaram ki, fikrimi çatdırdım, amma bu çox geniş mövzudur. Mövzu izahında bununla bağlı ətraflı danışacağız. Gəldim çıxdığım 18-ci tapşırığa. Burada nə edərəm? Sinusun kubu 2x bərabərdir 2A minus 3-ə. Dostlar, mən sinusun kubunun qiymətləri oblastını bilirəm. Sonuçta sinus x-in qiymətləri oblastı nədirsə, kubunun da qiymətləri oblastı. Mənfi 1, 2A minus 3, 1 şəklində olacaq. 3-ü sağ və sol tərəflərə keçirsəm, 2 olacaq, 2A olacaq, 4 olacaq. Hər tərəfi 2-yə bölsəm, 1A 2 şəklində almış olacaq. İndi bizə deyir, həlli yoxdur. Dostlar, bu aralıqda həlli varsa, deməli, bu aralığın bax, daxilində həlli var. Düzdür mü? Düzdür. Deməli, bu aralığın xaricində həlli yoxdur. Biri aldığına görə həlli olmayan yerlər biri almır, bir də 2-ni almır. Gördüyünüz bu aralığın xarici. Doğru cavab olacaqdır 18-də C variantı. 19-cu tapşırığı incələməyə çalışacağım. Yenə bizə deyir ki, A parametrinin həlli olması, kosinusun kvadratı 3x bərabərdir, A minus 3 tənliyinin həlli yoxdur. Kos kvadratı x-in qiymətlər oblastını bilirəm mən, 0 və 1 aralığıdır. O zaman 3, A 4 şəklində qiymətlər alıram. Amma mənə lazımdır ki, həlli olmasın. Deməli, 3 və 4 aralığının daxilində həlli varsa, deməli, bunun xaricində də həlli yoxdur. O zaman mənfi sonsuzluq 3 daxil deyil olacaq, çünki həlli yoxu soruşur. Və 4 müsbət sonsuzluq, gəlin, baxaq görək, harada var. Doğru cavab 19-da E variantıdır. Və keçid almaq istəyirəm növbəti tapşırığa. Gəlin, baxaq görək, 10. Onun nəymiş? 20-ci tapşırıqda nə soruşulur bizdən? 20-ci tapşırıqı incələməyə çalışacağım. Yenə, bizə deyir, bu tənliyin həlli yoxdur. Sinusun kubu x funksiyası üçün də mən bilirəm ki, qiymətlər oblastı dəyişilməzdir. Mənfi 1, 1 aralığıdır o zaman. Gördüyünüz bu 2a minus 5 bölək a plus 4 ifadəsi kiçik bərabərdir 1, dostlar. Əgər 1-dən böyük bərabər olarsa, bunun həlli olmaz. Çünki biz dedik ki, kiçik bərabər 1 olarsa həlli var, amma bizdən həlli yoxu soruşur. Ya da belə eləyək, yenə həlli varı tapaq, xaricini götürək. Baxın, kiçik bərabər 1. İlk öncə bu iki tərəfə baxıram. 2A minus 5 minus A minus 4 bölək A plus 4 kiçik bərabər 0 alıram. Buradan alıram ki, A minus 9 bir də A plus 4 kiçik bərabər 0. O zaman köklərin daxilini götürməliyəm. Əslində, mənfi 4-ü götürə bilmərəm 9. Bu aralığın daxilində kök var. Bu, qalsın öz yerində. İndi nə edəcəm mən? İndi digər, baxın, bu ikilini dəyərləndirməyə çalışacağım. O zaman olacaqdır. 2A minus 5 bölək A plus 4. Biri atsam sağ tərəfə, olacaqdır plus 1, böyük bərabər 0-dan. Yaxşı. Buradan alıram ki, 2A minus 5 plus A plus 4 bölək A plus 4, böyük bərabər 0-dan.
Surətdə alıram A minus 1, məxrəcə də alıram 3A minus 1. Məxrəcə də alıram A plus 4 böyük bərabər 0'dan. Əgər köklərini tapsam, olacaq da biri mənfi 4, biri də 3'də 1 şəklində. İşarə böyüklüksə köklərin kənarını götürməliyəm. Baxın bu şəkildə. Bu aralığın daxilində bunun həlli vardı. Amma məndən həlli yoxu soruşur dostlar. İndi mən aldığım bu iki həlli kəsişdirirəm. Mənfi 4, mənfi 4, 9 aralığında da digərinin həlli vardı. Mənfi 4'dən 9'a qədər digər tənliyin həlli vardı dostlar. Olsun. İndi nə edəcəm bəs? Bir də bu aralıq daxilində həlli varsa əgər. Həlli yoxu tapanda nə edərəm? Baxın dostlar. Ortada qalır. 0, 3'də 1. Niyə 0'dan başlayıram? Çünki həlli yoxdur soruşur. Cavabım olur, həlli yox. Baxın, burada həlli var da, çünki ikisi də üst-üstə düşmüşdü. Burada həlli vardı. Amma bu 0, 3'də 1 aralığında, normalda mənfi 4, 3'də 1 olmalıydı. Amma müsbət qiymətində dediyinə görə 0, 3'də 1 aralığında həlli yoxdur. Bir də dostlar, 9'un çölü boşdur. Deməli, 9 müsbət sonsuzluq aralığında da həlli yoxdur. Həlli varı kəsişdirdim, çıxardım. Yerdə qalan hallar, yəni B variantında həlli yoxdur deyə tapmış olduq. Və bu qədər dostlar. Növbəti videoda görüşənə qədər.